əsl tamatı necə müəyyən etməli? Göy və qara rəngi aldısa, demək, nişastadan ibarətdir. Süni boyalarla dolu tamatlar. Yerli istehsalımız üzü qara çıxdı bu sınaqda. Çörək dadlı və yeməli olsun deyə nə qatılır? Özü kəsir kündələri və lentlə, xüsusi lentlə, deməli, xüsusi şkaflara yönəldilir. Şəkərli diabet olan kişilərdə sonsuzluq. Şəkərli diabet varsa cinsi zəiflik olacaq. Arterial yetməməzliyində müalicəsi yoxdur. Sabah elə çarədə baş sponsor Çörəkçi. Xüsusi sponsor Penguin boyaları. Sponsorlar APP-yə Qızıl Quyu limanatları.